Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi ötən il 488,8 min nəfərə aylıq və birdəfəlik sosial müavinət 291,6 min nəfərə Azərbaycan Prezidentinin təqaüdlərini ödəyib. Fed.az xəbər verir ki, Nazirlikdən verilən məlumata görə yaşa, əlilliyə, ailə başçısını itirməyə görə, ha belə sağlamlıq imkanları məhdud uşaqlara, müharibə əlilləri və şəhid ailələrinin 1-ci və 2-ci qrup Çernobıl Atom Elektrik Stansiyası əlillərinin müddətli həqiqi hərbi xidmət hərbi qulluqçularının 5-dən çox uşağı olan qadınların uşaqlarına, az təminatlı ailələrin 1 yaşa dək uşaqlarına və qanunvericilikdə nəzərdə tutulan digər şəxslərə aylıq sosial müavinət verilir. Uşağın doğulmasına görə ailələr penitensiar müəssisələrində cəza çəkmədən azad edilmiş, tibbi və sosial yardıma ehtiyacı olan insanlar, radiasiya qəzası nəticəsində zərər çəkmiş şəxslər isə birdəfəlik sosial müavinətlə təmin edilirlər. Eyni zamanda dəfn xərci üçün birdəfəlik müavinət ödənilir. Azərbaycan Respublikasının milli qəhrəmanları və ya onların ailə üzvləri, şəhid ailələri, müharibə əlilləri və onlara bərabər tutulanlar, 2-ci Dünya Müharibəsi iştirakçıları, 20 yanvar əlilləri, ümumi səbəblərdən 1-ci dərəcə əlilliyi olan şəxslər və onlara, həmçinin sağlamlıq imkanları məhdud uşaqlara qulluq edənlər, müharibə veteranları, Azərbaycan Respublikasının fəxri adlarını alanlar və qanunvericilikdə nəzərdə tutulan digər vətəndaşlar isə Azərbaycan Respublikası Prezidentinin aylıq təqaüdü ilə təmin olunurlar. 2019-cu ildə yeni təqaüd növləri də təsis edilib. Belə ki, Prezidentin aylıq təqaüdü ilə təmin olunanların sırasına müharibə veteranları, sağlamlıq imkanları məhdud uşaqlara və 1-ci dərəcə əlilliyi olan şəxslərə qulluq edənlər də daxil edilib. Həmçinin Prezidentin aylıq təqaüdünün 1-ci dərəcə əlilliyə görə müavinət alan şəxslərlə bərabər 1-ci dərəcə əlilliyə görə pensiya alan şəxslərə də ödənilməsinə başlanılıb. Bütün bunlar Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən Prezidentin aylıq təqaüdü ilə təmin edilənlərin sayının 5 dəfəyə yaxın artmasına səbəb olub.